Mən Qaraşov Aysun Xudayət qızı, Şəmkir rayon Yeni Həyat Kənd Komunikasiya Məktəbinin 10-cu sinif şagirdiyəm. Şuşanın dağları başı dumanlı, qırmızı qoftalı, yaşıl tumanlı. Dərdindən ölməyə çoxdur gümanlı, dərdindən ölməyə çoxdur gümanlı. Ay qız bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, bunu bil. Danışmasan day balam, barı gül. Ay qız bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, bunu bil. Danışmasan day balam, barı gül. Kuşada akşamlar, yanar ulduzlar, onlardan gerçektir gelinler kızlar. Dayanıp yol üstte yarılı gözler, dayanıp yol üstte yarılı gözler. Ay kız bu ne taş göz, bu ne tel, ölerim derdinden, bunu bil. Danışmasan day balam, barı gül.